Mən getmişdim Meraca, ərşi gəzəndə bir yerə yetişdim, gördüm oradan çox xoş iyi gəlir. Ərşi ətrinə bəzəyiblər. Dedim, Cəbrəil, bura haradır? Nə gözəl ətridir? Dedi, ya Rəsuləllah, o məşşatə ki, Firon onu atdı otun içinə ya. Onun külündən gətiriblər, ərşi bəzəyiblər və Allah öz ərşin o məşşatənin külü ilə bəzəyib və bu cür xoş iyi gəlir. Gör, qadın hara getdi, çıxdı. Həzrəti İbrahimin anası o qadınlardandı. 13 il Həzrəti İbrahimin mağaranın içində saxladı. Hər gün gedir, süd verir, gəlir. Uşaq böyüyüb ona çörək aparır, amma uşağı gətirə bilmirlər şəhərə. Çün Fironun məsəli Nəmrudun da məsəli idi. O da yuxuda görmüşdü ki, belə olacaq. O da tarixində yazırlar, 100 min nəfər uşaq öldürdü o. Ta İbrahim tapılmasın. Amma bilmirdi ki, İbrahim mağaranın içində böyüyür. O bir yandan uşaqları öldürür ki, İbrahim tapılmasın, İbrahim də mağaranın içindədir. Qadın hər gün gecə yarısı qorxa-qorxa gedir, uşağa nəsə aparır, verir. 13 yaşında uşaq gəldi şəhərə, yavaş-yavaş işin başladı. O işdən ki, Nəmrud qorxurdu, axır o oldu. Çünki Allah istəyirdi, ola. Çünki Allah istəyirdi. O qadınlardan biri Hacər idi. Hacər kim idi? Hacər Həzrəti İbrahimin evində qulluqçu idi. Həzrəti İbrahimin evladı yox idi. Yoldaşının adı Saradı. 80-a yaxın yaşı var. Cəbrəil gəldi, xəbər gətirdi və dedi ki, Allah sənə müjdə verir, gözlərin aydın olsun ki, Allah sənə oğul evladı verir və bunlar peyğəmbər olacaqlar. Neçə yaşında? 80 yaşında. O da təəccüb eləyir. Sara da təəccüb eləyir. Hər halda, hala uzun söhbətdir, uzun tarixdir. Tayin ki, Hacər ilə İbrahim evlənib. Allah İsmail adında bir uşaq verib Hacərə. İndi Hacəri uşaq qucağında Allah İbrahimə deyir, Quranın ayələri var ha burada. Allah İbrahimə deyir ki, apar uşağı, qoy çöldə, mən orada saxlayacağım, işin olmasın. Deyir, ilahi, harda? Deyir, sən işin olmasın, Cəbrəil də səndən gəlir. Harda desələr, dayan oradı. Gəlirlər. Cəbrəil də gəlir, İbrahim də gəlir, Hacər də gəlir, uşaq da Hacərin qucağında. Bağların yanından keçirlər, İbrahim deyir, bəlkə buradır. Bağ var, su var, yəqin belə yer olardı. Deyir, yox, buradır, get. Ta gəldilər, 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 yetişdilər bir yerə, isti, dağlar, su yox, çörək yox, əkinəcək yox, kət təsərrüfat, heç zat yox. Dedi ki, ya İbrahim, Hacər burada qalacaq. Uşağı qoydu yerə, Hacər də qaldı orada, sağollaşdılar, getdi. İndi onu orada saxlayacaq. Saxladı da. Uşaq susuz, qadın özü susuz, tək, tanımadığı çöl, dağlar, isti hava, Ərəbistanın çölü nədir istidir Məkkənin istisi? Elə bilir orada su var, qaçır ora, görür yox, su yoxdur. Təzdən qayıdır Cinəviyana, Səfa dağı ilə Mərvə dağının arasında 7 dəfə qaçdı, yana qaçdı bir yana. İndi hacılar 2 dağın arasında 7 dəfə gərək səy eləyələr. Hacərin naminə. Hacər gör kimdir? Milyonlar insan hər il Hacərin naminə gərək o dağların arasında gedə gələ. O qədr Allah ona şərafət verdi.
Ta in ki 3 gün o cür susuz qalandan sonra uşaq ayaqların oxada vurdu yerə susuzundan su çıxdı. Həmin sudur ki büyünəcən qurumayıb zəmzəmdir onun adı. Büyünəcən zəmzəmin suyu necə çıxırdı elə o cürdə çıxır. Ondan sonra Quranın ayələrində də var ki Allah başladı oranı abad eləməyə. Hər dəm İbrahim gəlir, baş çəkir bunlara, yenə gedir. Ta uşaq böyüdü, oldu təxminən 13 yaşı. Fələmma bələğə məhus səy, elə ki uşaq böyüdü, fəqalə ya bu nəyə? Bu bir itab keçdi. Çətinliklərdən keçdilər. İndi bu ikinci itabıdır Hacərin. Elə ki İbrahim gördü İsmail bu həddə yetişib Allah ona əmr verdi ki indi bu uşağın başını kəsəcəksən. Bu müsibət ilə 13 yaşında 14 yaşında uşaq olub Quranın ayələri deyir Allah buyurdu ki onun başını kəsəcəksən. Ya bu nəyyə enni əra fil mənam. İsmailə dedi o uşağa deyim də uşaq bilsinə gəllən. İsmailə dedi ki, oğul, bax, belə bir xəbər var. Safat surəsinin 102-ci ayəsidir. İnni ərafil mənam. Allah mənə yuxuda göstərdi ki, ənni əzbəxukə. Mən sənin başı kəsirəm. Fəndur maza təra. Sən nə deyirsən? Necə fikirləşirsən bu işə? Qal, ya əbəti, if əlmatu umər. Hər nə Allah sənə əmr eləyib, Sən ona əməl elə. Sətəcidunī inşaəllāh minəs-sabirīn. Məni də görəcəksən ki, bu bəlaya, bu imtihana səbr eləyəcəyəm mən. Atabala çıxdılar evdən, amma Hacərə hissət demədilər. Bunlar evdən çıxıblar, hara gedirlər? Mina çölündə İbrahim aparır, İsmailin başını kəsər. Şeytanın işi budur da, şeytan və şeytanların həmişə işi budur. Harada görsələr, fürsət var, orada öz zəhərlərini tökərlər. Şeytan bir insan surətində gəldi Hacərin yanına. Dedi, Hacər, xəbərin var? Dedi, nədən? O da bilmir bu şeytandır. Dedi ki, İbrahim apardı uşağın başını kəsə. Hacər dedi ki, heç ata istəməz uşağının başını kəsə. Dedi, axı, sən bilmirsən ki, o deyir ki, Allah mənə deyib bunu. Ona görə bu işi görür. İbrahim uşağından bezməyib. Deyir, Allah mənə deyib, ona görə bu işi görür. Hacər nə desə yaxşıdır. Dedi, əgər Allah istəyibsə bunu, onda Min dənə, mənim də, İsmailin də canı Allahın yoluna qurban olsun. Əyə Allah deyil. Kaş min dənə uşağım olaydı. Minin də Allah yolunda qurban verəydim. Ondan sonra götürdü, daşı atdı bu kişiyə. Şeytana. Bir, iki, üç, yedi dənə daş atdı ona. Və o da ki, gördü yox, deyəsən dayı təsir qoya bilmədim, qaçdı getdi. Ona görə də indi milyonlar hacı gərək yedi dəfə şeytana daş ata. Onun rəmz əlaməti daşıyır o. O, hər insan ürəyində şeytanı öldürməlidir. Amma rəmzi odur. Məkkiyə gedəndən sonra 7 dənə daş ata şeytana. Yəni, şeytan səni daşladım da qaydandan sonra sənə yol verməyəcəyəm, sən mənim ürəyimə girəsən. İkindi, kim doğurçu daş... Allah tərbiyə eləyən insanlar, Allah tərbiyə eləyən qadınlar və bunlar özündən, balasından, malından, hər bir imkanından, hamısından keçirdi Allah yolunda. Dedi, min dənə də uşağım olsa,
mən Allah yolunda hazıram ki verim. Əgər Allah istəyib bunu. Hər bir insan ki Allahı tanıdı, Allahı tanıyandan sonra bütün problemlərin hamısı həll olur insana. Odur İmam Hüseyn ağa da gördünüz necə gülə-gülə Kərbəlada o müsibətlərin hamısını gülə-gülə Həzrət həll elədi. Bülbüllərimin yansa da kaşanəsi yansın. Yatsınla tıçanlıqda gülüstan əvəzində. Ey kaş 114 ola oğlum mənim Allah. Qurban verəm hər surəyi Quran əvəzində. Hər surəyə bir oğul verəydim kaş.